sevərlər məskəni, zəhmət günər vətəni. Sülh sevərlər məskəni, zəhmət günər vətəni. Sənə qoşdum nəğməni, mənim Azərbaycanım. Şərəfim, şöhrətim, şanım. Təşəkkür edirik. Mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım söylədi. Könül dünyamızı öz gözəl səsi ilə, nəfəsi ilə açdı. Respublikamızın xalq artisti Zabit Nəbizadə. Xoş gəlib, səfa gətirib. Beytus Səfa Muğam qrupu, hər biri Zəli Əsgər bəy, Xəyyam bəy. Abizər bəy, xoş gəlmişsiniz. Salamlayırıq sizi. Doğrudan da sizi canlı-canlı diləyərkən, aşıq belə yerdə yaxşı deyib. Doğrudan da bu sənət meydanı elə hikmətdir. Bu hikmətə sadiq olanlar gəlsin. Təxmiz, təcniz, türlü kəlamlar bilib, elmin dəryasına dolanlar gəlsin. Bu deməkdir ki, tamaşaçılar, əziz dinləyicilərimiz, bugün Şamaxımızın, o gözəl Şamaxımızın çox hörmətli söz sənət adamları, ziyalıları, könül dünyamızın, bugünkü proqramımızın qonağıdırlar. Belə Azərbaycanın ən qədim mədəniyyət mərkəzlərindən biridir bizim Şirvanımız. Elə bunun bariz nümunəsidir ki, 2015-ci ildə Mədəniyyət və Turizm Nazirliyi Şamaxını ədəbiyyatın paytaxtı elan etdi. Bəli, biz bugün bu deməkdir ki, Şamaxının ədəbi mühitindən, Şirvanımızın musiqi mədəniyyətindən, ozan aşıq sənətindən, folklorundan, ümumiyyətlə, götürdüklər bütün dəyərlərindən bugünkü proqramımızda söhbət açacaq. Əlbəttə ki, ilk öncə Şamaxı Şirvan ədəbi mühiti dedikdə Seyid Əzim Şirvani yada düşür, Hadi yada düşür, Xətai yada düşür, Mirzə Ələkbər Sabir, Nəsimi. Bu siyahını uzatmaq da olar və bu kimi dualar xatırlanır. Əlbəttə ki, Şamaxı torpağı nə qədər Azərbaycan mədəniyyətinə, incəsənətinə, musiqisinə böyük insanlar bəxş edib. Bugün biz onları həm də eyni zamanda xatırlayacağıq bizə ayrılan vaxt müddətində və musiqili qonaqlarımızı təqdim etdik. Təqdimatı o qədər ehtiyacları olmasa da onların ad və soyadları ürəyimizə yazılıb həmişə qəlbimizə. Amma hal-hazırda həm söhbətimizi də sizə təqdim edeyim, həm söhbətlərimizi daha doğrusu. Filologiya elmləri doktoru, professor, Azərbaycan Yaşlılar Birliyinin Şamaxı bölgəsinin sədri. 100-dən çox kitabın müəllifidir, 150-yə qədər müxtəlif məqalələrin və tezislərin müəllifidir yazıb ərsəyə gətirib. Cənab Prezidentin imzası ilə tərəqqi medalına layiq görülüb. Dəyərli professor Seyfəddin Qəniyev. Xoş gəlmiş Seyfəddin müəllim. Və sazı sözə
vurğundur, onun keşiyində misal əsgər kimi çəkir Aşıq Abbas Musaxan oğlu. Ola bilgim, bizim qonağımızı xoş edib səfa gətirmiş, hamımızı Allah ürəkdən salmıram. Deyirəm, ümumiyyətlə, harada olursan ol, ümumiyyətlə, yaradcılıq belədir. Həmişə sözün, sazın, musiqinin, ədəbiyyatın əsirisən. Hansı ovqatda olmağından asılı olmayaraq. Ümumiyyətlə, insanın ilk öncə bundan başlamaq istəyir, mənəvi dünyasının qurulmasında, onun tənzimləməsində əlbəttə ki, Şirvanın el yaddaşında çoxlu kəlamlar, rəvayətlər, ofsunlar, atalar sözü, el məsələləri belə deyək də saya gəlməzdi. Hansı ki, onların hər biri öz-özlüyündə dünyanın həyatı, ümumiyyətlə, yaşamın müxtəlif həqiqətlərini gizlədir. Gəlin, bəlkə o kəlamla başlayaq. Bugünkü məclisimizi Şamaxının abu havası ilə, Şirvanın ətri ilə, yəni söz ətrindən, fikir ətrindən, düşüncə ətri ilə açıq. Yaşı kimdən öyrənim? Yaşı tarix olan Şirvan. Tarixini bilən hanı daşı tarix olan Şirvan. Əbülullah nə hikmətli, xaqanı xalqa xidmətli, fələkin isə el cürətli, sözü tarix olan Şirvan. Dağlarından Safmə Xəsən. Şur oxuyar Məmmədəsən, Mahmudağa deyər əhsən şuru tarix olan Şirvan. Bəli, Şirvan böyük bir diyardır. Burada min ildən artıq bir müddətdə Şirvanşahlar hökmdarlığı fəaliyyət göstərib. Bir qədər də dəqiq desək, 1015 il Şamaxı Şirvanşahlar dövlətinin mərkəzi olub, başkəndi olub, paytaxt olub. Və orada aşıq mühiti, ədəbi mühit, muğam mühiti, necə deyərlər, dərvişlər mühiti orada fəaliyyət göstərib əsrlərlə və illərlə. Və bu mənada Şamaxıda Şirvani nisbəli əsərlər yaradan şairlərin öyrənilməsi ilə mən təxminən 80-ci illərdən məşğulam. Bütün ümumiyyətlə tədqiqatlarınız yalnız Şirvan, Təbii. Həm aşıq mühitinə, ədəb mühitinə, ozan aşıq sənətinə, Ancaq kitablarla yaşamışsınız, təbii, bu tədqiqatlarla yaşamışsınız. Valla, və çox təqdirə layiq bir iştirdim. Ən maraqlısı da odur ki, Səyyarə xanım. İndi bu illəri siz doğru buyurdunuz ki, Turizm Mədəniyyət Naziri böyük bir layihəni həyata keçirdi bir neçə illərdir. Bu ildə həmin layihənin bir bəndi Şamaxının ədəbiyyat paytaxtı elan olunmasıdır. Məsələn, ötən illəri, 2014-cü ildə, 2007-ci ildə başqa rayonlarda paytaxt elan eləyiblər. Məsələn, masallını elədilər folklor paytaxtı. Ola bilsin ki, Zabit müəllim, bunda başqaları da deyər ki, bizim də regionumuz folklor paytaxtı olursun. Naxçıvan da deyə bilər, Qazax da deyə bilər. Amma Şamaxının ədəbiyyat paytaxtı elan olunmasına Başqaları tərəfdarlar çıxanlar o qədər tapılmaz. Düzdür, Azərbaycan şairlər diyarıdır. Bunu alimlər deyib, bunu elm adamları deyib, faktlar da var. Amma Şamaxı şairlər paytaxtı olmasına ortaq çıxan bəlkə də olmaz. Çünki, dediyim kimi, 80-ci ildən bugünə qədər mən Şirvan nisbəli şairlərin 2000 nəfərini müəyyən eləmişəm. 2000 nəfərini və o 2000 nəfərin 3 kitabda cəmləşdirmişik. Biri 11-ci əsrdə 1920-ci ilə qədər birinci kitab. Deyəcəm, bu Azqabul şəhərinin yaxınlığında bir pir xanəgah var. Pir Hüseyn xanəgahı. O Pir Hüseyn 4 Şirvanşahın vəziri olub, söz bilicisi olub və 120 il ömür sürüb. Səidzadə onun haqqında böyük tədqiqat aparıb, tarix elmləri doktoru, professor. O qeyd edir ki, bu adam həm məsləhətçi olub, həm də şair natiq olub. Deməli, 11-ci əsrdə yaşamış Pir Hüseynlə hesablayanda, 20-ci ilə qədər Şirvanda, Şirvan nisbəsi ilə yazıb yaradan şairlərin sayı 655 nəfər. Bu birinci kitabdır. Hazırda bizim o kitabımız nəşr olunub, oxuculara təqdim olunub. Çox da oradan da gözəl göstəricidir, Seyfəddin müəllim. Siz çox sağ olun ki, bu qədər davam edirsiniz, yoxsa mən müdaxilə edeyim. İnanın ki, bugün ümumiyyətlə bu mövzu ilə bağlı o qədər suallarım var, o qədər sizinlə çox maraqlı fikir mübadiləsi eləmək istəyirəm. Doğrudan da Mahmud Xaşqarıq qeyd edirdi vaxtla ki, Ərdəmin başı dildir. Həyat belədir də, deyir, hər bir şeyin həyatda öz funksiyası var, ayaq yermək üçün, əl iş görmək üçün, dil danışmaq üçündür. Qəribədir, Avaz müəllim, ömür qutarır, amma söz qutarmır.
Bəlkə də sənətin sehri möcüzəsi ilə buna bağlı. Əvvəl sizi salamlayıram. Aha, biz də salamlayıram. Sonra bu gözəl tamaşaçımızı seyr edənlər, televiziya tamaşaçıları salamlayıram. Xaqani görür, neçə 100 il bundan qabaq deyib ki, Şirvan ki var hər cəhətdən ölübiyyətin anasıdır. Onun əsən səhər yeri dərdlərimin davasıdır. Bu Azərbaycan deyəndə mən belə başa düşürəm ki, Azərbaycan elə Şirvandır. Şirvan torpağı da Azərbaycandır. Bəli. Yəni şahlıq da burada olub, padşahlıq da burada olub, hökmranlıq da burada olub, hökumət də burada olub, mədəniyyət mərkəzi olub. Siz təsəvvür edin ki, Şirvandan üzübəri, oradan üzübəri ilə bugünəcən. Bugünəcən nə qədər sənətkarlar, böyük sənətkarlar. Orada demək olar ki, o sənətin əsas biliciləri olub. Əsas sənətdə yararlı insanlar sənətdə olublar. Orası doğrudur. Amma mən bir təklif eləmək istəyirəm. Abbas mənim Seyfəddin müəllim, elə zabit mənim siz özünüz də çox ciddi baxırsınız, nəsə düşüncəlisiniz. Sizə də söz verəcəyik. Ümumiyyətlə, yox, müdaxilə eləməlisiniz. Ondan borclusunuz. Bugün sizin torpaqdan danışırıq, bizim torpaqdan danışırıq. Amma sizin doğulub boya başa çatdığınız torpaqdan danışırıq. Mən bugün danışmayacağım. Mən bunu qulaq asacağım. Ümumiyyətlə, mənə elə gəlir ki, adını çəkdiyimiz insanlar var. İlərləyən dəqiqələrdə Seyfəddin müəllim çəkəcəyik. Hansı ki, siz cilt-cilt onlar haqqında kitablar ərsəyə gətirmişsiniz. Yəni, bizə məlum olmayan tərəfləri açmışsınız. Gəlin, onların ümumiyyətlə, yaradıcılığın dili ilə daha çox danışaq, əgər imkan daxilində. Biz musiqidən danışdıqsa, madam ki, birazdan sizə söz verəcəyik, avazınızı dinləyəcəyik. Amma zabit deyir, danışmayacağım, amma qoyun onu danışdıraq. Orta əsrlərdə Şamaxıda muğam. Hə? O dövrdən başlayır. Ümumiyyətlə, mənə gəlir ki, Şamaxı, Şirvan təkcə ustad sənətkarların vətəni deyil, ümumiyyətlə, bütün musiqiçilərin vətənidir. Amma hardan başlayaq? Orta əsrdən başlayaq, daha sonraki, bəlkə Beytül Səfadan danışaq. Aha, bəli, bəli. Deməli, muğam dünyası fəlsəfədir. Bu dünyanın əvvəli, ortası, axırı bilinmir. Amma faktlarla bəzi şeylər məlumdur ki, 14-cü əsrdə yaşamış Nəsimi Şirvani. O hürufi idi, Nəsimi dərviş idi, Nəsimi sufi idi. Onun yaradıcılığı nəzər salanda görürük ki, bu adam demək ən böyük muğam bilicisidir. Çünki onun bir neçə şeiri var, qəzəlləri var. Həmin qəzəllərində muğamın bütün şöybələrini sadır. Var, əbədə hətən bilirsiniz onu. Həsrət yaşı, hər ləhsə qılar, bənzimizi saz. Bu pərdədə kimin bizə nəsinə olmadı dəmsaz. Üşşaq meyni, qılalı, işrəti Novruz, Tarasda gələcən Hüseynidə sərəfraz. Bir çağırgah lütf qıl, ey hüsnü büzürgü, küçük dəhanından bizə ey dilbəri tənnaz. Çün şuurə gəlib, eşk sözün qıla Nəsimi, şövqündən onun cuşa gələ sərdin şiirası. Bütün muğamları, onun şöybələrin xırdalığını 14-cü əsrdə sadalayır. Bu proses ümumiyyətlə davam edir. Siz deyən kimi orta əsrlərə də, ən nəhayət 19-cu əsrdə də gəlib çıxır. Bir Şamaxıda xeyrxah olub, mesenant olub. Xalqın qeydinə qalan, marifin qeydinə qalan Mahmud ağa, Əhməd ağa oğlu. Muğam bilicisi Mahmud ağa. Büllür bulaqların büllür çeşməsi. Min qola ayrılan çaydır muğamı. Babək dünyasından dünyama qalan bir paray haraydı, haydı babamad. Tarixdən danışar, tarixə baxar. Tarixdən çağlayıb, tarixə axar. Soruşdum tarixdən, əyə, neçə yaşı var? Tarixin yaşını saydı babamad. Mizrab telə dəydi, dəyişdi zaman. Ölkədən ölkəyə yol aldı karvan, susuz səhralarda azanda sarban, başımın üstündə aydı babamad. Gözəl. Ümumiyyətlə, məşhur bir əsər var, Səyahətnamə. Orada Övliya Çəlabinin belə bir fikri var. İlk dəfə Şeşxanəni icad edən Rizaddin Şirvanidir. Nədir Şeşxana, bu zabit müəllim? Bu Seyfəddin müəllim. Altı dayanacaqdır, şeş altıdır da. Aha. Şeşxanə, xanə də dayanacaq. Musiqidə... Tamam, tamam. Məkan, o, dayanacaq. Bəli. Tarın şöybələrinə pərdələr qoyur. Aha. O, Türkiyədə yaşayıb. Bir müddət, Rəşid Əddin. O icad etdiyi Şeşxanədə pərdələri onda 6 dənə idi. Onun pərdələrində düzəltdiyi tarda, o musiqi alətində pərdə olub 6 dənə. Ona görə də adını qoyub Şeşxanə.
Və İndi o... neçədir ki, Əli bəy? Musiqi səsi dünyada 7 səsdir. Bu 6 səsini ifa edir də. Pərdəni. Pərdəsi də səsdir. İndi ona görə də o elə musiqi alətini, onun düzəltdiyi şeşxanəni türklər bizdən yaxşı öyrənib. O şeşxanə musiqi aləti ki, Rəşidəddin Şamaxlı idi, getdi Türkiyədə yaşadı və orada icad elədi və böyük türk ürfan şairi var, Yunus Əmirə. O Yunus Əmirəyə simbasar bir adam olur. Orada Qasım Şirvani də orada yaşayıb. Yunus Əmirə ilə birlikdə hətta çox qüdrətli bir şair olub Qasım. O zat ehtiyat eləyir ondan ürfan şairi Yunus Əmirə. Yunus Əmirəyə deyir, səni siğiyə çəkən bir Molla Qasım gəlir. Yəni səni imtihana çəkən Molla Qasım gəlir ha özü gözgənlə. Molla Qasımdır, Rəşidəddindir. Şamaxlılar vaxtı ilə, yəni Yunus Əmirə vaxtında Türkiyədə yaşayan musiqiçilər, şairlər elm adamları olublar. Çox gözəl. Bəli, biz çox yaxşı bilirik ki, 12-ci əsrdə səhv eləmirəm ki, Şirvanşahlar sarayında şairlər cəlb olunurdu. Siz Bəli. Də ümumiyyətlə Şamaxda elə ədəbiyyatın tarixini də o tarixə bağlayırsınız. Bəli. Bəlkə elə o dövrün şeirlərindən, poeziya nümunələrindən elə Abbas müəllim sizin özünüz də hələ ki sazsız bir deyim musiqinin sədalar altında. Zabit müəllim də bəlkə bizə bilmirəm bir səsinə Şirvan havasını yenə gətirsin, hə? Sonra davam eləyər sözlərinə. Amma bir poeziya nümunəsi ilə gedək zəhmət olmasa olar mı? Canım nə qədər var mənə canan sən olarsan. Candan da əziz olsa bir insan sən olarsan. Sən indiyədək canım üçün can edin, ey yar. Bundan sonra da canım üçün can sən olarsan. Xaqanı nədir gəlsən əgər, ey gözü şəhlam. Əlbəttə ki, xaqanıya xaqan sən olarsan. Xaqandan deyəm, seyiddən deyəm. Fərq eləməz, bir dəyişmə eləyək də buyurun. Bir gəldi bizim məclisə bir huri cəmal. Onun əlindən görməkdəyək gündə min zaval. Zülfinin hər kəməndi köylümü bəndə saldı. İmanımı aldı əldən, üzündəki qara xal. Ah, yaman ağrıymış xasiyyəti dilbərin. Doğrudan çox pis oldu bizə üz verən bu hal. Gəldi mənim yanıma bir gün pərişan kimi. Dedim, ey nigarım, nədir bu? Dedi, sənin eşqin məni etmiş pəzmirdə hal. Ey Xaqani, ey Xaqani, xoş ol yaradana ki, Xudam özü torpaqdan yaratmış belə bir huri cəmalı. İrana, İraqa eyləsəm səfər, başıma yağış təkər, yağar suyum üzər. Şahlar məclisimdə diz çökər mənim, başıma təbəqlə zər tökər mənim. Lakin üzüm gülməz, gözlərim ağlar, qəlbimdə dağ qədər ağır intizar. Vətən həsrəti ilə töküb göz yaşı, ah vətən deyirəm hər sözün başı. Şamaxı, ey mənim sevimli yurdum, mən sənin qoynunda xaniman qurdum. İndisə acığın tutmuşdur mana, sənin qucağından ayrılsam ana. Ümidim, pənahım Təbrizdir Təbriz, o şəhər də mənə doğmadır əziz. Anadan küsərsə körpə bir uşaq, ata qucağında yer taparacaq. Xəlqin imanını gər
fikrilə şeytan aparır. O pəri çöhrə nədəndir ki, bəs iman aparır. Ey kaman qaşlı məni yar elədi qəmzən oxu. Yar elədi qəmzən oxu, zülfünü bas yarama, qoyma məni qan aparın. Pislik tikandan, əyrilik şeytanın sözündən qalır. Zəhərlik ilandan, şirinlik şandan, dahili xilqətin özündən qalır. Hər insan adından, hər şey dadından, hərə razı qalar öz övladından, ədavət xaindan, qorxu qadından, mərhəmət mərdlərin özündən qalır. Şəkər can səri Dil çəkər can səri Küyü nəzibd etmək üçün Sanki hücaz Mina dağına qurban aparır Eşqdir əldən alan din ilə Düşman bir olsa asan yolu dəf eləmək. Vay o gündən ki kəsə dörd bir kənarıdan. Dost dostundan bir sözü ilə inciməz. Valla sən inciyən zaman mən olacağım ixtiyarıdan. Seyda, xoş ol kəsin halına ki məclisdə yarı yola. Amma mən fəqir, yenə duran baxan bir kənarıdan. Ta nəfəsim varı mənim. Öpərəm ləblərvi, ta nəfəsim varı mənim. Tutuyam şəkkərə, ey gül, həvəsim varı mənim. Gəldi qanımı töküb, yar qutarsın bəladan. Şükürlillah ki, könül dadirəsim varı mənim. Qətirə-qətirə çəkiləm, eyləmərəm tərki fəqar. Qoy nəva, ney tək edim, ta nəfəsim varı mənim. Möftü cismanı ilə, sanma mənim ölməyimi, seyda. Ölmərəm, aləmdə səsim var mənim. Ay, eşqdir əldən alan, ay, dinlə imanı mənim. Səki gəmiyə meydanı məhəbbətə kəfən Onu məşuq əzər məşələr yan aparır Çəkməyin səyid imam əsəb meyxan asarı Kəpəri kəbə ara hansı müsəlman aparır Yeah.
çiçeğin rengin var yanağında, kızıl gülün ertirin ya muhanında. Nor çiçeğin rengin var yanağında, kızıl gülün ertirin ya muhanında. Bak hamasi gezir bal dodağında, dok hamasi gezir bal dodağında. Bizim varın zor yığan kızlar, ne güzel güzeller Şirvan'ın. Mehmalıdır güzeller Şirvan'ın, ne güzel güzeller Şirvan'ın. Mehmalıdır güzeller Şirvan'ın. Ürəyimiz və istəklərimiz eynidirsə, hara getsək də, hardan gəlsək də, yenə üz-üzə gələcəyik, necə ki, artıq bu ana itibarən gəldik. İcazə verin, deyirəm, bir söz sorum. Qoymaram, bilirəm nə soracaqsan, istəmirəm biz o temaya qayıdaq. Səyyarə xanımı görmürəm. O demək deyil ki, Səyyarə xanım yoxdur, o var, mən onu görmürəm. Hamısı siz danışdığınız dildə danışırsınız nə? Mənə gərgisin dilini çox fərqlidir. Yo, mən belə rahat adam olmuşum. Sən bunlarla niyə danışmırsan? Bu hala düşmüsən mənim üstümə. Ümumiyyətlə, özünüz də yəqin bacarırsınız da. Yalanına belə dəm tuta bilirəm. Burada nəsə dəm tuta bilər indi. Dəm də tutacaq, hər şeydir. Gizli bir sevdası var.
ince bir canan sesi hikah cürer, hikah ağlayar, her bende bir menas var. Bunun dərisi nə dərisidir? Bu dəri dəvədir bunlar. Aha, bəli. Bilirsiniz, bu hesab elə çıxmadır. Bu saxlayır. Aha, məsələn, bəli, biri məndədir. Biri məndə. Məsələn, bu. Bu şotdur bu. İndi şükür Allah'a bunu itiriblər. Bu yoxdur, bunun yerinə bir dənə yekə qazan qoyublar, belə olur. Bu hara? Görsən, adamın oynamağı gəlir. Qıflıbənd var, burada hərbə zorba var. İzah edeyim mənə. O kimlərdir görşəndə lal olur? Şuvala bax. O nədir ki, baldan qabaq şan verir? Yanaq güldü ərfəsində olur. Şiş toxunsa çöhrəsində xan olur. Sevzirlər üçər üçdə lal olur. Üzünə yayam bir dəməyəm. Çal oxuyum bir də mənə Ömrək keçir, gün keçir Cavan olmaram bir də mənə Siz deyilsə, deyin bizə, hər hazırda sizi izləyənlərə Həyatın sizə verdiyi ən böyük sual nədir? Yəni, mənə bunu deyir, yəni, bu həyatı düşün Bunun anlamı nədir? Niçin gəlmişik bu dünyaya? Necə yaşamalıyıq? Yaşamı qurtarandan sonra, həyat bitəndən sonra nə olmalı? Əzinəm qanımız, şöhrətimiz, şanımız Əzinəm qanımız, şöhrətimiz, şanımız Hər bir dərdə dəvadını yığır Belə bizim könül dünyamız Bir yunu simrə söylər sözü, yaşla dolub iki gözü, bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. Aşıq Seyfəli Məmə soruşdum, Aşıq Xanışın sözlərdə orada da sözün özündə bir musiqi var, bir qəribə, bir məlahət var, bir bəlağət var, melodiya var. Çox var olun, xəyəm əlim, minnətdarıq, gözəl təb verir sizə və digər musiqişlərimiz. Madam ki, gəlin, ümumiyyətlə, Şirvan aşıqlarından danışaq, Şirvan aşıq mühitindən danışaq, Ozan aşıq sənətindən söhbət açaq. Aşıq Abbasın səhvələmirəmsə bu şeir, şeir deyil, bayatıdır. Əzizim gecədən gedir. Kərvan gecədən gedir. Səndən ayrı düşəndən zəhləm gecədən gedir. Ümumiyyətlə, burada mənə kitabda, bu masamız üzərində kitablar var. Sevinç xanımla xahiş edirəm, onları da tamaşaçıların göz önünə gətirsin. Bu kitablarda zəhmət var, ömür var, yuxusuz gecələr var, doğrudan da nigarançılıq var. Yəni, doğrudan da elm belə bir dünyadır ki, narahatsız ömür deyil ümumiyyətlə bu dünya, sənət yolu, sənət aləmi. Aşıqlardan danışaq, Abbas müəllim. Maraqlı dəyişmələr var orada. Deyir, bir gün Aşıq Abbas. Onu başqa cürdə deyirlər. Başqa cür, hə. Mən nəsə elə bilirəm. Əzim gecədən gedər, kərvan gecədən gedər. Ay batmaz, gecə yüzün, zəhləm gecədən gedər. Ay batmaz, burada başqa məna var. Zəhləm gecədən ona görə gedər ki, üzr istəyirəm. Bu sevgilisindən ötürü gəlib, bu ay aydınlıq görünür axı hər yan. Bu gözləyir ki, ay batsın. Sevgilisi ilə görürsün. Ona görə deyir ki, zəhləm gecədən gedir. Ay batmaz, gecə yüzün, zəhləm gecədən gedir. Hə, başqa aşıqlar, Şirvan aşıqları haqqında professorumuz buradadır. Hamısını tədqiq edən o deyib, örgənən o deyib. İndi mən də öz gördüklərimdən, öz bildiklərimdən, ustadlardan, o karpe sənətkarlardan deyirəm. Məsələ, mən Şirvanda Şirvan aşıqlarından Aşıq Şakir, Aşıq Əhməd, Aşıq Barat, Aşıq Hacalı, Aşıq Məmmədağa, Aşıq Pənah, yəni Şirvan aşıqı sayılır, Pənah o muğamda olmağına baxmayaraq, sənət yolu Şirvan aşıq məktəbidir. Yəni o məktəb Şirvan aşıq məktəbidir. Ümumiyyətlə, ustad deyirsiniz, ümumiyyətlə Şirvan aşıqlarının özəl tərəfləri nə idi? Burada ümumiyyətlə aşıqlıq sənətinə xas olan bir xüsusiyyətdə hazır cavablıq, ümumiyyətlə deyişmə,
Sevədim mənim, çox sağ olsun ki, onların ümumiyyətlə maraqlı fikirlərini, xatirələrini, hətta belə bir rəvayət formasında, bir lətfi formasında yazır. Bir təsdiq olmuş bir fikir var ki, ümumiyyətlə, aşıqlıq sənətinin xanəndəlik sənətindən gedilir. Bəli. Bu Şirvan aşığımda deməli ki, balabancı idi, nağaraçı idi, xanəndi idi, dəmkeş idi, bir də aşıq idi. 5 nəfər idi bunlar. Bu da Şirvan mühitinə görədir. Belə düzəldirlər. Yəni bunu biz eləməmişik. Ya çox əvvəllər olub. Bu Şirvan şahlığı o şah saray olub. Saray olduğuna görə aşıq burada tək bir sazla o saraya gələn o xarici qonağı planı yola sala bilməzdi. Buna mükəmməl bir dəstə lazım idi. Bu dəstədən ötürü də bu dəstəni topalamalı idi. Bunun həm xanəndəsi var, həm aşıq var, həm balaban var, həm nağara var, hər şey var. Ən əsasında yəni bir ritim var, bir hərəkətlilik şey var. Və eyni zamanda siz yaxşı toxundunuz o məsələyə, mənim həmişə sözümdür o. Yəni ki, bu ululardan qalan sözdür. Şirvan aşığı, deməli şahidlik eləyəndə xanəndəlikdən aşıqlığa gəlir. Xanəndəlik sənətinin tam ömrü gəlir. Yəni həmin o ustad şəhid durduğu ki, aşıq var, onun ilə həm xanəndə gedir. Aha, bəli. Həm də ondan dərs öyrənir, aşıqlıq sənətini öyrənir. Və xanəndəlik sənətində öyrənir tam mükəmməl. Məsələn, bir günlər Şirvan aşıqlarının hər hansı biri tar kamançının notunu qabalı verərlər, dəstgah oxusun, muğam oxusun. Amma ola bilər nəzəriyyəni bilir, amma hazır cavablıq artıq o başqa bir istedaddır. Hə? O ayrıca bir... Yaradıcı aşıqlar var, Səyyarə xanım. Bilirsən, biraz boğazdan yuxarı danışmaq lazımdır. Allah istedad verə gərək. Hər aşıq bəli, var, ifaçı aşıqlar. Bəli, onu deyirəm mən də. Yəni, ola bilər yaxşı səsin, ola bilər yox, diapazı müsbət ola bilər. Yaxşı ama... ifaçı aşıqlar var, məsəl üçün, aşıqlarımız olur. Amma meydana olur. Girişə bilmərsən. Hə, yəni, qaldı ki, söz deməkdir. Bu söz, o... bədahətən söz gətirmək üçün buna Allah Taala gərək şahidliyin olasın. Bunlar çox vacib. Şahidliyi yoxsa bu gözəl aşıqdır. Çalır, oxuyur, ifa edir, klassiklərdən danışır, dastanlarımızı deyir. İndi bunun yaradıcılığı yoxdur, bədahətin söz deyə bilməyəm. Doğrudur, gəlin biraz üzümüzə təbəssüm gətirək. Deyir Aşıq Abbas, Xəyyam Əli bir gün bazara gedir, görür ki, bəli. Bir nənə bir oturub şor satır da qarşısına qoyub. Deyir ki, şeydir, ay xala, hə, bu şey, bu kitabda yazılıb. Üzümüzə təbəssüm gətirən çox lətifələr var. Neçəyədir bu zığın qiyməti? Deyir ki, şutanmırsan, malıma zığ deyirsən. O isə əvəzində deyir ki, nə deyim bəs, südünü də çıxartmışsan qaymağımda, nə deməliyəm. O Füzulinin ətəyindən yapış nədir? Bir ustadı, ustadın şagirdi deyəsən, bir məclislərin birində çahagə qoyur, görür ki, şagirdin səsi o səs ayaq deyil, yəni bilmir, gedə bilmir. Deyir, ədə düş aşağı Füzulinin ətəyindən yapış. Ətəyindən yapış, bəli. Doğrudan çox maraqlı fikirlər şey deyim, də, bəli, danışaq gəl, buyurun. Allah rəhmət eləsin, bunu mənə Aşıq Barat demişdi. Allah rəhmət eləsin. O ustad aşığı idi, ifaçı aşığı idi. Yaradıcılığı var idi, şeirləri var idi, az idi. Əsasən o ife, dastanları gözəl bilirdi. Klassik oxunan havaları, havacatları, aynen. Bilaldan gözəl bir bak, gözəl bilirdi. Səsi də xanəndə kimi tamam. Otursun, oxusun, belə təsəvvür edirəm ki... o bir dəfə mənə dedi ki, bir Bilalın oxuduğu mahı var, onu biz aşıqlarda oxuyuruq. Amma Bilal ayrı, amma Bilalın səsi böyük idi, yüksək səsi idi. 37-ci ildə... öldürülənlərdən də Aşıq Mirzə Bilal qəşətdi. Vaxtsız ağarıbdır qara saçlarım, ay əmi çağırır gözəllər məni. Çox da ki cavankən piran olmuşam, yaşadacaq şirin əməllər məni. Çarəsiz dərdlərə kim qılar çarə? Kimə könlüm açım mən günü qara? İstərəm şeş qoşa, verir dübarə. Təngə gətirirdi bu zərlər məni. Şeirdi. Nəğmədir könlümün varı, deyim sözlərimi eşidim barı. Bilal söz ustadı, söz xiridarı, bir gün şam çırağına gəzərlər məni. Allah ona rəhmət eləsin. Yəni, Bilalın qoyduğu bu ansambl var ki, hansı ki ilk dəvə o topladı, ansambl düzəltdi aşıq dünyasında və o ansambl indi də yaşayır. Deməli, bu özəllikdir. Şirvan mühitinə, Şirvan xas aşıq olan, mühitinə bəli. Aid olan o bir həqiqətdir. Təbii. Ümumiyyətlə, Kərəmi, Şikəstə, Güllü Qafiyə, Abbas müəllim, bir də Qara Qafiyə. Bunlar ritmik nağara üstündə gedir də. Səyyarə xanım, ümumiyyətlə, nə demək istəyirdim, Abbas müəllim? Şirvan aşıq mühiti ki var, havacatlar ki var. Ümumiyyətlə, ritmsiz heç nə yoxdur. Orası elədir, amma mən bilirsiniz nəyə aydınlıq gətirmək istəyirəm. Yəni, dinləyici olaraq mənə maraqlıdır.
Güllü Qafiyəni bir dəfə bizim Şirvan Aşıqlar Birliyinin sədri Aşıq Ağam Murat oldu qonağımız. O mənə dedi ki, Qara Qafiyə heyranlıq ifadəsini tərənnüm eləyir. Amma Güllü Qafiyəni bilmək, siz mən açıqlama verəsiniz. Nə deməkdir Güllü Qafiyə? Güllü Qafiyə. Bir misal olaraq çəkəsiniz. Ümumiyyətlə o güllü sözü var ha. Hardan yararam? Niyə yararam? O gül sözü var. O cığa sözüdür, gül sözüdür. Yəni o musiqi, o şeiriyyət ki var orada. Orada professor o iki qoşma ilə deməli zadın yarama nədir o? Gözəlləmənin olan şey deyirlər, gül, havacatlı deyirlər güllü. Misal olaraq deyil. Tam mən başa düşmək istəyirəm səni. Yəni bir nümunə söyləyin. Qafiyənin sözündür. Məsələn bax. Nə qafildən? Bir gözə ratoş oldum. Ondan mənə dəydi ay əsərindir. Bax görürsünüzmü? Bütün şeir formaları güllü qafiyə oxuna bilməz. Bəli. Bax mən onu soruşmuşam. Yox, şeir formaları bütün hamısı oxuma gəraili təcnis toxunacaq yox. Bilməz. Onun öz oxunuşuna uyğun şeirlər var. Biri də aşıq deyəndir, ustad deyəndir. O qurban nə qafildən bir gözəl atış oldum ondan mənə dəydi ay əsərindir. Ay əsərindir. Yəni orada ay əsərindir. Yəni əsərdir. Təcnis. Hamısında deməli, müxtəlif məqamlarda işləyir, ay əsərindir, ay əsərindir, yəni cinası, rədifləri, qafiyələri cinasla tutulur. Titrəşdi görə əndamım, oldu qeyli qal. Nə ki var əndamım, ay əsərindir. Yəni, bütün bədənim əsməyə başladı. Titrədi. O əsər ayrıdır. Bu əsər ayrıdır. Deməli, təcinisdir da, orada deməli, o sözlər eyni formadadır, məqamları ayrıdır. Aydındır. Əbzər müəllim, bir zəhmət olmasa balabana. Bizim üçün bir şey ifa edin də. Amma mən üzr istəyirəm, o vaxtı Seyid Şünsk rəhmətli Güllü Qafiyəni gətirib xanəndə repertuarına. Bəli. Yəni xanəndələr də Güllü Qafiyə oxuyur. Mən hətta Abbas dayı demişəm ki, Qara Qafiyəni mənə öyrət ki, nən oxuyub evdə, yəni o lentə almışam. Qalıb tənbəlliyim inşallah mən o çalışacağam ki, məşq eləyəm. Qara Qafiyənin ritmi Güllü Qafiyədən çox-çox çətindir. Çox çətin. Ağırdır. Hə. Ona görə hə, ona görə hələ girişmirəm ona. Güllü Qafiyəni yəni biz xanəndələr oxuyuruq. Oxuya bilərik. Yox, Qara Qafiyəni zabit də. Güllü Qafiyəni oxuyurlar bunlar. Qara Qafiyəni də xalq artistimiz bu Hacı Zabit də bilir. Yəni özündəki yeri gəlmişkən qoy deyim də. Bax bizim bu xalq artistimiz Hacı Zabit bax aşıq mühdündən yetişib gəlib xanəndəlik sənətinə. Bilirəm, siz onu daha istəyirsiniz. Mən veriliş başlamamışdan səhv yani, edirdim. Yəni ki, onun üçün o elə bir, məsəl üçün, başqa cür olmasın. Nə o qohumluğa görə, nə filana görə, professor bilir, mən səmimi danışan adamam. Yəni, bir günləri birdən xanəndəlik sənəti lazım olmasa, desələr ki, ancaq burada aşıq mahanı soxulmalıdır. Səhərə kimi aşıq var, soxuya bilər. Ümumiyyətlə, bizə deyirlər ki, Şamaxı mühitində, Şamaxı torpağında saza sözə aşıq olmayanda bir balaca Seyfəddi müəllim qəribə baxırlar. Bəli. Elə baxmalıdırlar da. Haqları yoxdur. Zabit müəllim. Mühitdə böyümüşsən. Qara Qafiyəni, bəli, mühitdə böyümüşsən. Qara yox, güllü qafiyə. Qara yox. Nəsə, bilmirəm, ikisindən biri. Bir ağız oxuya bilərsiniz. Problemi yoxdur, inşallah. Lapıca, evi yox, musiqi təkən verməsə də olar.
senin dodağı kimi. Bir ifadədir. Deyəsən bu zancaq zil səsdə oxunur. Gözəllikdə bəhsə girib bizim Şirvan elləri cənnəti kölgədə qoyub, hə? Bizim Şirvan elləri. Yəni o səsinizlə, vazınızla bir daha bu məzərəni bizə təsvir etdi. Çox sağ olun. Çox gözlənilməz bir hal oldu. Burada ümumiyyətlə gözlənilməz hallar çox olur. Zabit müəllim, siz bura gələndə bunu bilməliydiniz. Çox xahiş edirəm. Qara Qafiyədən də necə bilirsən onu bilmirəm. Yox, elə öyrənməmişəm mən onu. Gərək onu yaxşı-yaxşı öyrənəm sonra. Yaxşı-yaxşı öyrənib gəlməliydi Zabit müəllim. Mən ümumiyyətlə bu arada əziz tamaşaçılar, əziz dinləyicilərimiz, təbii ki, zarafat öz yerində proqramımız özü hələ davam edir. Bir də yaddaşım deyirəm ki, bugün biz ümumiyyətlə könül dünyamızın bugünkü mövzusu Şirvan ədəbi mühitindən, musiqi mədəniyyətindən, ozan aşıq sənətindən, ümumiyyətlə Şirvan torpağından, onun yetirmələrindən, ziyalılarından, söz sənət adamlarından söhbət açır. Onları xatirləyirik, onlardan poeziya nümunələri bugün söhbət əsasında səsləndiririk. Və mən az əvvəl dedim sözümü kəsildi. Balaban dedim, Abizər müəllim. Hə, hə. Bir balabana bir balaca bir müşahidə bir müşahidə istəyirəm. Hə, bir nəsə bir ifa eləyin, sonra bununla bağlı bir fikrim var. Daha sonra Abbas müəllimə gələcək. Qara qaş ağlağandı. Gedək dərd bilənlərə görə kim ağlandı. Səngi dağlar, dur dağlar, səngi dağlar. Dərdim qapana qoysam, olmaz pərsəngi dağlar. Sar atmışam, sarlara sar atmışam. Özüm qara buğday, çoxların sar atmışam. Elə bilirəm ki, nə bilim, cənnətdən gələn səsdir bəlkə də bu səs. Hər halda ilahi bir səsdir. Çox sağ olun, çox minnətdaram. Dəmkeş deyirlər, hə? Siz ifa zamanı. Deyirlər, yaxsız pulovun ləzzəti olmadığı kimi, balabansız da siz aşıqların ifalarının ləzzəti olmur. Mütləq dəmkeş olmalıdır. Bəli, balabanın səsi elə bir səsdir ki, ana laylasıdır. Balabanın səsi elə bir səsdir ki, İstər-istəməz o balabanın səsinə, o balabanın səsini istəməyən insan ümumiyyətlə, üzr istəyirəm. Ümumiyyətlə deməli ki, o necə olur olsun, özü də o elə bir səsdir ki, hər hansı bir oxuyan olur olsun, kim olur olsun, şaqraq səsi olsun, pəs səsi olsun, nə bilir, nə səsi olsun, bu alət elə yaradıb yaradan ki, elə bil ki, yapışır o səsə. O səsə yapışqanlığı var. Çox sağ olun. Dünyada heç nəyə mənimdir demə, o şeylər dünyada qalacaq sənsiz. Mənimdir dediyin hər bir əşyanı başqası ayrı cür quracaq sənsiz. Ulduzlar yanacaq yenə də ərşdə, torpağa dönəcək küldə, çiçəkdə, yerdə insanlar da, göydə günəş də yenə öz zövqünü verəcək sənsiz. Hamı unudacaq səni cahanda, əziz dostların da, doğma anan da, sənsiz yaşamaram deyən canan da bir gün, qəhqəhə çəkərək güləcəksən siz dünyada heç nəyə mənimdir demə. Mən elə gəlir ki, balabanın səsi o səsi bizə çatdırır. Bu mənim ümrəm, dinləyici qənaətimdir. Çox sağ olun, duyğulandırdınız bizi. Minnətdarım, bu səs çox davam eləsə mən belə çapara bilməyəcəm. Yaxşısı budur, o dünyadan bu dünyaya gələk. Amma sonra bəlkə sizə söz verək. Şəhərdən danışıram da mən. Yox, bir ifaya yer verək. Və daha sonra, bir aylaq daha sonra davam edək. Baş üstə, baş üstə. Oxuyum, bir el havası oxuyum. Aha, bəli. Buyurun, zəhmət olsa səhnəsindir. Ayaq açıban yerməz doğruya oxşar yalan. Söz bazarda ləzzət verər, düzü qiymətdən salar.
Yalana oxşar doğrunu danışma, pert olarsan. Ləl də olsa kəlmələrin sözü qiymətdən salar. Kamil insan ağır gələr, hədiyan deyib danışmaz. Mərd igidlər düz yol seçər, dolayı ilə barışmaz. Hər əslini sevən aşıq kərəm kimi arışmaz. Arışsa da yana bilməz, közü qiymətdən salar. Ala qarqa bülbül olub gül başına dolanmaz. Bivəfalar pərvanə tək eşq oduna qalanmaz. Allahından, qüdrətindən boyaqlısa, gözəl olan boyanmaz. Çirkin olan boyansa da üzü qiymətdən salar. Aşıq Abbas, gərək sən də hər bir dərdə dözəsən. Qəvvəs olub bu dünyanın girdabında üzəsən. Ya hər sözə hə deyəsən, ya dünyadan köçəsən. Ağlamaqdan bir şey çıxmaz, gözü qiymətdən salar. Bir el havası ilə sizi salamlayacağım. Ali yazırdı bir vaxtlar ki, daim cavan qalsın, Talış Qarabağ, Şirvan qoca almasın, bir qoca almasın. Neçə yaylaq gəzib aran görmüşəm, sinəsi qartanlı qayaları mən, sinəsi qartanlı qayaları mən, göylərin qəlbini yaran görmüşəm, göylərin qəlbini yaran görmüşəm, göylərin qəlbini yaran görmüşəm. Ümumiyyətlə,
əfsanələr həmişə belə deyək də, bədiyyələşir ədəbiyyatın dili ilə. Bəli, canlı. Amma bu ümumiyyətlə Şirvan əfsanələrində niyə ilan əsas motiv kimi qəbul olunur? Nə deməkdir bu? Et. Nədir bu? O da inamın bir formasıdır da. O da ehtiyac olmaq, sua ehtiyac olmaq. Ona ilana deməli sitayiş olunmaq bu türk dünyasında mövcuddur. Eləcə də Şirvanda. Şirvan folklorunda doğrudan da əstəmşaşlarımız qəribə maraqlı inanışlar var. Məsələn, körpə heyvə ağacın kəsməzlər ki, şərə düşərsən. Amma niyə Şirvanda Abbas nənə, niyə suya getməzlər axşam olanda? Uruzu paylanan vaxt, uruzu paylanan vaxt oxumaq olmaz, çalmaq olmaz. Suya getmək olmaz. Oradan gətirilən su da yəni ki Belə deyək də, bu şeytanının filanın nəsə barmağı olar o suda. Ey mən insanı ağ günlərə səsləyəm, hər könüldə bir təranə bəsləyəm. Mən insanı ağ günlərə səsləyəm, hər könüldə bir təranə bəsləyəm. Haydan arı biləklərə bağlıyam, elə bağlı yürəklərə Sönməyə qoymayan sənsən eşqimi, ey ulu muğamım, dəstgahım mənim, seygahım, seygahım, seygahım mənim. Ümumiyyətlə bu sənət aləmi, sənət eşqi, bəlkə də aşiqlik yoludur. İnsan bu yolun başlanğıcında, ortasında, axırında, bəlkə də öz-özlüyündə nə olduğunu bilmir, yalnız o tamamlananda onu idrak edir. Dinlə könlüm. Dinlə gör, nə xoş nəvadır musiqi, qəlb açan, ruh artıran bir dilküşadır musiqi. Azərbaycan musiqisi o qədər zəngin, o qədər böyük musiqidir ki, dünyanın harasında olursun, onu çox sevirlər. Təfəkkürün inkişaf eləmədiyi yerdə dilin inkişafından danışmaq mümkün deyil. Nə vaxt yetişirsə böyük sənətkar, hər xalqın şöhrəti o vaxta çıxır. Bu sənətin elə gücü oradadır ki, bu sənətin sonu yoxdur. Amma həyat həmişə yenilik istəyir, həyat həmişə təzə bir şey istəyir.